Bir musiqi var hamımızın dinlədiyi Ağlatan Kafe yazırlar adına. Hə. Böyük musiqidir. Ümumiyyətlə bu musiqinin bəlkə bir əsr yaşı var. Amma o qədər içində sevgi var, həsrət var, dostun vəfasızlığı var. Nə bilim, sevgini var dövlətə dəyişmək. O qədər şeylər var ki bu mahnının içində. Adamın naslenisi olanda da qulaq asanda xoş təsir bağışlayır. Keyfin olmayanda da qoşursan yenə xoş təsir bağışlayır. Nə bilim, hər vəziyyətdə bu mahnı insana xoş təsir bağışlayır. Niyə? Səbəbi var çünki. Musiqi ümumiyyətlə mahnı da, bəstə də, sözdə körpə uşaq kimidir. O nə vaxt doğulacaq heç kim bilmir. Və doğulandan sonra da o necə yaşayacaq onu heç kim bilmir. Eyninlə musiqi də elədir. Mən musiqinin tarixçəsini danışmaq istəyirəm sizə. Çox yerdə danışmışam bunu. Və istəyirəm gənclər örnək götürsün. Cavanlar örnək götürsün. Yəni burada Ülvi ilə mənim örnək götürəcəyim bir şey yoxdur. Bizlik deyil, amma cavanlar örnək götürməlidir. Elə deyil, qardaş. Bizdə daha keçib, o qatar gedir. Qədim vilayətlərin birində o vaxtı, lap əvvəlki zamanlarda, o at araba vaxtı olan vaxtlardan gedir söhbət. Bir kənddə iki dənə dost olur. Dostun biri normal bir ailənin övladı olur, biri çox kasıb, atasını, anasını itirmiş və öz nənəsi ilə yaşayan bir uşaq olur. Uşaqlıqdan akordeon ifa edir bu, akordeon ifaçısı olur. Və hər gün gəlir oturur kəndin mərkəzində bir yerdə, qədim vaxtı kənd yeridir. Bir balaca kutu qoyur ora, akordeonla mahnılar ifa eləyir. Gəlib gedən də bura bildiyimiz kimi pul atır ki, o özünə çörək pul eləyir də onu. Bir gün bir fayton dayanır bu ifa elədiyi yerdə. Faytondan bir o vaxtki dövrünün şah dövründə bir dənə bəy düşür. Xoşuna gəlir, nəsə musiqi çəkir bunu, gəlir çıxardır ora cibindəki ən böyük puldan birini atır. Oğlan da kasıb oğlan da akordeon ifa edir başı aşağı, pulu görəndə başını qaldırır, baxsın ki görün bu böyük pulu mükafatı kim verdi mənə. Görür bir bəydir, bəyin yanında bir gözəl göysək qız var. Elə bil o ilk baxışdan məhəbbət deyirlər. İlk baxışdan sevgi idi, qabaq bunun adı, hindi deyirlər elektrik. İndiki dövrdə o da adı. O ilk baxışdan məhəbbət o anda baş verir də, sevir. Anidən vurulur qıza, heyran olur gözəlliyinə. Kişi gedəndən sonra maraqlanır, deyirlər kişinin övladıdır qızı.